Azərbaycan musiqi incəsənətinin parlaq nümayəndələrindən biri olan Sevda İbrahimova öz yaradıcılığı, pedaqoji və musiqi maarifləndirmə sahəsindəki fəaliyyəti ilə daim diqqət mərkəzindədir. Bəstəkarın musiqi dili xalqilliyi, zamanla səsləşən aktuallığı ilə seçilərək ənənə və müasirliyin bəxtəti üzərində qurulur. Sevda İbrahimova oparaz və janr rəngarəngliyi ilə seçilən bir sıra operaların, instrumental və bokal əsərlərinin konsertlərin, kantata, mahnı və romanzların, uşaqlar üçün mahnıların, kino musiqisinin müəllifidir. Bəstəkarın yaradıcılığında həqiqət üzüi operası, Vətən Şəhidlərinin kantatası, tar-ina orkestri üçün Qarabağnama konserti, fortepiano və kamera orkestri üçün konserti, nok Qurbansız qalanların eleqiyası, Mirzə İbrahimov xatirəsinə həsr etdiyi etraf və digər xüsusi əsərləri xüsusi yırdır. Sevda İbrahimova bəstəkarlıqla yanaşı həm də pianisti kimi tanınmışdır. Bəstəkarın ilk işi həm də diplom işi olan fortepiano və orkestr üçün poemadır. Bu kompozisiya bir çoxları eləcə də Qaraqaray tərəfindən haqqı olaraq bir hissləli konsert kimi qiymətləndirilmişdir. Təbiət etibarı ilə Sevda İbrahimova'nın konsertləri irətoxdur. Yalnız nadir hallarda solistin liderlik, dominantlıq təşkil edir. Bəstəkar konsert janrına fərdi bir şəkildə yanaşaraq onun tamamı ilə dramaturgiya məntiqinə ideyaya tabedir.